Özbəkistan Azərbaycanın memarlıq və şəhərsalma sahəsində təcrübəsindən yararlanmaq istəyir. Bununla bağlı memarlar, inşaatçılar və hüquqşünaslardan ibarət nümayəndə heyəti Azərbaycana gəlib. Özbəkistandan olan mütəxəssislər Azərbaycanın ən iri tikinti layihəsi olan Bakı Ağşəhərə baş çəkib, görülən işlərlə tanış olub, tikinti planlaşdırması ilə maraqlanıblar. Özbəkistanın İnşaat Nazirinin müavini Erkin İskəndərov CBC müsahibəsində bildirib ki, bu il Özbəkistanda innovasiya və investorlar ilidir. Ölkənin yeni inşaat məcəlləsi də hazırlanır. Nazir müavini Azərbaycanda tikinti sahəsini əhatə edən qanunvericilik, normativ aktlar və sənədlərin hazırlanması istiqamətində görülən işləri yüksək qiymətləndirib. Erkin İskəndərov layihələndirmədə və tikinti sahəsində innovativ yanaşmadan faydalanmaq istədiklərini bildirib. İstəyirik ki, Azərbaycandan olan investorlar bu imkanlardan yararlansın və bu proqramda yaxından iştirak etsin. Bizim 5 istiqamət üzrə 5 illik proqramımız var. Hazırda bizdə tikinti bumu yaşanır. Yeni şəhərlər, rayonlar, kvartallar salınır. Biz Azərbaycanın təcrübəsindən yararlanmaq istəyirik. Çünki Azərbaycan tikinti sahəsində reytinglərdə ön sıralarda yer alıb. Bizim tikinti sahəsinin bütün istiqamətləri üzrə çox faydalı proqramımız var. Ümidvaram ki, bizim əməkdaşlığımız bundan sonra da davam edəcək. Özbəkistandan olan inşaat mütəxəssisləri Azərbaycanda tikilən hündür mərtəbəli binalara da xüsusi maraqla yanaşır. Özbəkistanın hündür mərtəbəli binalar üzrə baş direktoru Hakim Qəhrəman Xuldiyeviç Azərbaycanın bu sahədə böyük uğurlar əldə etdiyini və bu təcrübədən yararlanmaq istədiklərini bildirib. Sizin ölkəniz inşaat sahəsində çox inkişaf edir, xüsusən də landşaft dizaynı. Memarlıq üslubu göz oxşuyur. Siz tarixi tikililərə, binalara xüsusi diqqət yetirirsiniz və qoruyursunuz. Bütün sahələr üzrə inkişafı, xüsusilə inşaat, turizm, biznes sahəsində uğurlarınız təcrübə üçün çox maraqlıdır. Biz heyran olmuşuq. Özbəkistandan olan iş adamları Azərbaycanlı həmkarları ilə də görüş keçirib. Azərbaycanlı iş adamları Özbəkistanda bizneslərini genişləndirməklə yanaşı, öz təcrübələrini bölüşməyə, bu sahədə Özbəkistanlı həmkarlarına istənilən köməkliyi göstərməyə hazır olduqlarını deyib. Bizim üçün əsas maraqlı inşaat sektorudur. İnşaat sektoru, sonra dövlət layihələridir, infrastruktur layihələridir ki, bunlarda işləyə bilərik. Bizim burada bildiklərimiz biriyə. Bir də dövlət Özbəkistandan başqa hansı istehsal sahələri var ki, maraqlıdır. Biz daha da indi sıx araşdırmadan sonra daha qərar verəcəyik. Maşallah Azərbaycan demək olar ki, bu qısa müddətdə çox böyük sürə inkişaf edib. Hər sahədə, inşaat sektorunda, logistikada və bir neçə sahədə. Özbəkistan Türk dövləti olaraq biz iş adamı bizim borcumuzdur ki, biz bilicilərimizi Özbəkistanda qardaş dediyimiz insanlar, çünki onların dini də bizdir, dilimiz də birdir. Ancaq bəzi danışıqlar hələ ki, bir-birimizi anlaya bilmirik, amma düşünürük gələcəkdə biz bunlarla daha sıx təmaslı olaq. Özbəkistan və Azərbaycan arasında diplomatik əlaqələr 1995-ci ilin oktyabr ayında qurulub. Özbək və Azərbaycan xalqlarını yaxın milli adət və ənənələr, ümumi dil, mədəniyyət və tarix birləşdirir. Hazırda iki ölkənin iqtisadi, siyasi və mədəni sahədə sıx əlaqələri mövcuddur. Orxan Mədəlov, Naib Acıyev, CBC.